Azərbaycan xalqına, Qarabağ Azərbaycan. Geridə qoymaqda olduğumuz həftənin əsas hadisələrinə xəbərin statusunda nəzər salacağıq. Hər vaxtınız xeyir olsun. Bundan sonra sülh sazişinin tezliklə imzalanması daha asan olacaq. Bu fikirləri Prezident İlham Əliyev Zəngilanda keçirilən Davamlı Şəhərlər İqtisadi İnkişafın Hərəkət Verici və Bərabərsizliklərlə Mübarizə Aparan Qüvvəsi kimi mövzusunda 2-ci Milli Şəhərsalma Forumunun açılışında səsləndirdi. Dövlət başçısı Azərbaycana qarşı qəbul edilməz planları olanlara mesaj da verdi. Bizim səbirlimizlə oynamasınlar. Biz səbirliyi ancaq qətiyyətliyik. Biz haqlı olduğumuzu sübut edə bilirik və edirik. Ona görə yox ki, bizim gücümüz var. Çünki haqq ədalət bizim tərəfimizdədir. Azərbaycanda biz sülh istəyirik. Zəngilanda bugün gördükləriniz onu sübut edir ki, biz sülh istəyirik. Biz bu əraziləri bərpa etmək istəyirik. Soydaşlarımızı vətəninə qaytarmaq istəyirik. Biz Qafqazda sülh və sabitlik istəyirik. Bu mümkündür və seçim Ermənistanındır. Prezident İlham Əliyev Qarabağ bölgəsində separatizmlə mübarizəyə də toxundu və bildirdi ki, artıq boz zonalar yoxdur. Qeyri-qanuni strukturlar yoxdur və torpağımızda separatçılığa son qoyulubdur. Bu, bizim güclü siyasi iradəmizin göstəricisidir və bu, Azərbaycan hökumətinin Ermənistanla sülhə hazır olduğunu göstərir və bu, yaxşı siqnaldır ki, bəziləri hələ də qisas, revanş üzərində, bu revanşist ideyalarla yaşayırlar. Bu, onlara güclü siqnaldır. Onlar bunu imtina eləsinlər bu fikirlərdən. Ölkə başçısı Qarabağda yaşayan erməni əsilli sakinlərin hüquqları haqqında da danışdı. Dini, təhsil, mədəni, bələdiyyə hüquqları beynəlxalq konvensiyalara uyğun olaraq bütün bu məsələ həll ediləcəkdir. Azərbaycanın iştirakçısı olduğu bütün konvensiyalara uyğun. Bu, bizim konstitusiyamıza uyğun və beynəlxalq öhdəliklərimizə uyğun həyata keçiriləcəkdir. Reinteqrasiyadan söz düşmüşkən, geridə qoymaqda olduğumuz həftədə 2 dəfə Qarabağın erməni sakinləri ilə təmaslar üzrə müəyyən edilmiş məsul şəxs Ramin Məmmədovun Qarabağın erməni sakinlərinin təmsilçiləri ilə növbəti görüşləri keçirildi. 2-ci görüş Xocalıda baş tutdu. Azərbaycan Respublikası Prezidentinin administrasiyasının məlumatına görə konstruktiv mühitdə keçən görüşdə gələcək addımları müəyyənləşdirmək məqsədi ilə tezliklə növbəti görüşün keçirilməsi barədə razılıq əldə edilib. Qeyd olundu ki, bəzi yaşayış məntəqələrində tənha vəziyyətdə müəyyən edilmiş erməni əsilli yaşlı sakinlərə ilkin tibbi yardım göstərilib və onlar həkim nəzarəti altında saxlanılır. Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələrinin həmin şəxslərlə görüşünə şərait yaradılması, onların ailə üzvlərinə və ya müvafiq tibb müəssisələrinə təhvil verilməsi təklif edilib. Baş nazirin müavini Şahin Mustafayevin sosial, humanitar və iqtisadi infrastruktur məsələlərinin həlli üzrə rəhbərlik etdiyi işçi qrupun üzvlərinin cari fəaliyyət istiqamətlərini müəyyən etmək məqsədi ilə Xankəndi şəhəri də daxil olmaqla ərazidə kommunal, səhiyyə xidmətləri və digər mülki fəaliyyətlə məşğul olan müvafiq nümayəndələrlə görüşün təşkili və birgə işçi qrupunun yaradılması barədə razılıq əldə olunub. Təklif olundu ki, Xankəndi şəhəri yaxınlığında və ya Xocalı istiqamətində qurulması təklif olunan Səhra Hospitalında səhiyyə xidmətləri Azərbaycan və erməni əsilli tibb heyəti tərəfindən birgə təşkil edilsin. Həmçinin Azərbaycan və
erməni xidmət personalı tərəfindən mobil qida təminatı xidmətinin yaradılması təklif edildi. Bununla yanaşı görüşdə Azərbaycan və erməni əsilli tip işçilərindən ibarət səyyar birgə həkim briqadalarının formalaşdırılması, həmin briqadalar tərəfindən ucqar kəndlərdə tənha və tibbi xidmətə ehtiyacı olan şəxslərə xidmət göstərilməsinin vacibliyi vurğulandı. Qarabağ İqtisadi rayonunda yaşayan erməni əsilli vətəndaş cəmiyyəti təmsilçiləri və ictimai fəalların Bakıya və Azərbaycanın digər şəhərlərinə səfərlərinin təşkil edilməsi təklifi vurğulanıb və bu cür təşəbbüslərin vətəndaş cəmiyyəti dialoqu platformasının yaradılması, eləcə də erməni quruculuğu tədbirlərinin həyata keçirilməsi baxımından əhəmiyyətli olduğu qeyd edildi. Görülən işlərin yekunlarının müzakirəsi və gələcək addımların müəyyənləşdirilməsi məqsədi ilə tezliklə növbəti görüşün keçirilməsi barədə razılıq əldə edildi. Növbəti görüş isə sentyabrın 29-da yenidən Yevlaxda baş tutdu. Azərbaycan Prezidentinin administrasiyasından bildirildi ki, görüşdə humanitar məsələlər, Qarabağın erməni sakinlərinin reinteqrasiyası və bu xüsusda Azərbaycanın təqdim etdiyi reinteqrasiya planı ətrafında müzakirə olundu. Bu şəxslərin sərbəst hərəkətinin təmin edilməsi, humanitar yardımların göndərilməsi, yanacaq, qida ehtiyaclarının qarşılanması yüksək qiymətləndirildi. Qarabağ İqtisadi rayonunda yaşayan erməni sakinlərinin nümayəndələri Xankəndi şəhəri yaxınlığında baş vermiş yanğın zamanı Azərbaycanın müvafiq dövlət qurumlarının həyata keçirdiyi tədbirlərə, xüsusilə yanğının söndürülməsi, xəsarət alanlara ilkin tibbi yardımın göstərilməsi üçün zəruri tibbi ləvazimatların, dərman preparatlarının və təcili tibbi yardım avtomobillərinin əraziyə göndərilməsinə görə xüsusi minnətdarlığı ifadə etdilər. Xahiş olundu ki, Azərbaycanın müvafiq dövlət qurumları mobil rabitə xidmətinin televiziya və radio yayımının təşkili istiqamətində tədbirlər görsünlər. Qarabağın erməni sakinləri ilə təmaslar üzrə müəyyən edilmiş məsul şəxs Ramin Məmmədov reinteqrasiya prosesi ilə bağlı prosedurlar və sosial xidmətlər zərfi haqqında məlumat verdi. Bildirdi ki, təsərrüfat, kommunal və digər bu kimi məsələlərin yerində həll edilməsi məqsədi ilə Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi və infrastruktur məsələləri üzrə yaradılmış işçi qrupun üzvlərinin oktyabrın 2-sində Xankəndi şəhərinə səfəri nəzərdə tutulub. Erməni sakinlərinin təmsilçiləri ilə keçirilən sonuncu görüşdə də vurğulandığı kimi, Azərbaycan lokal antiterror tədbirləri bitəndən dərhal sonra keçirilən Yevlax görüşündə nümayəndələrin istəklərinə uyğun olaraq Xankəndiyə bir sıra həyati əhəmiyyətli məhsullar göndərdi və bu həftədə bu kərvanın ardarası kəsilmədi. Sentyabrın 26-sında 4 yük maşını ilə 40 ton un, gigiyenik vasitələr, yataq dəstləri Xankəndiyə göndərildi. Həmçinin təcili tibbi yardım avtomobili vasitəsilə tibbi ləvazimatlar Xankəndində ötən gün partlayış nəticəsində yaralanan şəxslərə çatdırılacaq. Qeyd edim ki, dünən gecə də həmin şəxslərə ilk tibbi yardım ləvazimatları göndərilib. Bəli, Azərbaycanın Xankəndi şəhərində yanacaq doldurma məntəqəsinin partlaması nəticəsində yanğının söndürülməsi, həlak olanların ərazidən çıxarılması və yaralılara tibbi yardım ləvazimatları ilə təmin etmək üçün Azərbaycan dərhal reaksiya verdi. Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin 15 ədəd xüsusi təyinatlı yanğın söndürmə avtomobili heyəti ilə birgə yanğının söndürülməsi üçün Ağdam-Əsgəran-Xankəndi avtomobil yolu ilə Xankəndi şəhərinə yola düşdü və bildirildi ki, ehtiyac yaranacağı təqdirdə əlavə qüvvələr də cəlb olunacaq. Elə də oldu. Bir gün sonra Nazirliyi xüsusi təyinatlı 10 nəqliyyat vasitəsi 50 nəfərdən ibarət heyətlə Xankəndi şəhərinə yola düşdü. Ümumilikdə isə həyata keçirilən əməliyyat nəticəsində xilas edicilərimiz tərəfindən 48 nəfərin cəsədi dağıntılar altından çıxarılaraq aidiyyəti üzrə təhvil verildi. Yardımların digər detallarına gəlincə, müxtəlif günlərdə Sokara məxsus benzin və dizellə dolu yanacaq maşınları Ağdam-Əsgəran-Xankəndi Xankəndi yolu vasitəsilə Xankəndiyə Qarabağın erməni-əsilli nümayəndələri üçün göndərildi. Reinteqrasiya müzakirələrinin aparıldığı, görüşlərin baş tutduğu, yardımların edildiyi bir həftədə Azərbaycan güc strukturları da xidmətlərini davam etdirdilər. Xüsusilə vaxtilə Qarabağda separatizm küləyi əsdirərək at oynatmağa çalışan, insanlara kin və nifrət aşılayaraq Azərbaycana qarşı müxtəlif cinayətlər törədən daha dəqiq desək, əli qanımıza batan bəzi separatçılar həbs olunaraq Bakıya gətirildi. Onlardan biri də Ruben Vardanyan idi. Qondarma Dağlıq Qarabağ Respublikasının dövlət
Sərhəd Naziri vəzifəsində çalışmış Ruben Vardanyan, Laçın Sərhəd Buraxılış Məntəqəsində Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularının sayıqlığı nəticəsində ölkə ərazisinə qeyri-qanunu gələrək Azərbaycandan Ermənistan istiqamətində hərəkət edərkən saxlanıldı. Vardanyan Dövlət Sərhəd Xidmətinin Çevik Hərəkət Qüvvələri əməkdaşlarının müşayiəti ilə Bakıya gətirildi. Hazırda isə Azərbaycan Respublikası Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərdə qanunsuz erməni silahlı birləşmələri tərəfindən törədilən çoxsaylı terrorçuluq cinayətlərinin araşdırılması ilə bağlı Dövlət Təhlükəsizlik Xidmətində ibtidai istintaq aparılır. Dövlət Təhlükəsizlik Xidmətinin məlumatında bildirilir ki, Ermənistan vətəndaşı olan 55 yaşlı Ruben Vardanyanın cinayət məcəlləsinin terrorçuluğu müəyyənləşdirmə, qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələrin və ya qrupların yaradılmasında və fəaliyyətində iştirak etmə, Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddələri ilə nəzərdə tutulan cinayət əməllərini törətməsinə əsaslı şübhələr müəyyən edilib. Bəli, rəsmi Bakı dəfələrlə bəyan edib ki, Azərbaycan ərazisində heç bir separatizm fəaliyyətinin sonu yoxdur və bu cür fəaliyyətlə məşğul olanların da sonu məsələ Vardanyanın aqibəti kimi olacaq. Vardanyanın fəaliyyətinə siyasi nöqteyi nəzərdən yanaşsaq, bu anti-azərbaycançılıq fəaliyyətidir. Azərbaycan ərazisində separatizmi dəstəkləmək, separatçı qüvvələrə rəhbərlik etmək, ölkənin ərazisində qanunsuz silahlı dəstələrə birbaşa rəhbərlik etmək, onların fəaliyyətini idarə etmək, yönləndirmək, Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini pozmaq kimi məzmuna malikdir. Əgər onun fəaliyyətinə, qanunsuz fəaliyyətinə hüquq nöqteyi nəzərdən yanaşsaq, bu tamamilə cinayətdir. Azərbaycan xalqına qarşı insani və hərbi cinayətləri törətməkdə məsuliyyət daşıyır. Hər kəs törətdiyi əməllərə görə hüququn qarşısında cavab verəcək. Ona görə də həbslər Vardanyanla yekunlaşmadı. Dövlət Təhlükəsizlik Xidmətinin ibtidai istintaqları nəticəsində Dağlıq Qarabağ Respublikasının Müdafiə Ordusu komandanının birinci müavini adı altında Azərbaycana qarşı terrorçuluq fəaliyyəti ilə məşğul olan David Manukyan da həbs edildi. Əldə olunan sübutlar əsasında Ermənistan vətəndaşı 52 yaşlı Manukyan David Azati tərəfindən Azərbaycan Cinayət Məcəlləsinin mütəşəkkil dəstə tərəfindən təkrar terrorçuluq, qanunsuz olaraq odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, saxlama və daşıma qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələr və qruplar yaratma və Azərbaycanın dövlət sərhədini qanunsuz olaraq keçmə maddəsində ittiham olunan cinayət əməllərinin törədilməsində əsaslı şübhələr müəyyən edilib. İttihama əsasən 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatın erməni silahlı qüvvələrinin Azərbaycan ərazisindən çıxarılmasını nəzərdə tutulmasına baxmayaraq, Ermənistanda doğulan və orada qeydiyyatda olan həmin ölkənin vətəndaşı, Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçusu, general-mayor ali hərbi rütbəsində xidmət edən David Manukyan ötən müddət ərzində Azərbaycanın Qarabağ ərazisində cinayət əməllərini davam etdirərək, Qondarma Dağlı Qarabağ Respublikasının Müdafiə Ordusu komandanının birinci müavini adı altında Azərbaycan Respublikasının ərazisində qanunsuz mütəşəkkil silahlı birləşmələrin fəaliyyətinin təşkilində və idarə edilməsində silah sursat, partlayıcı maddə və qurğularla təhciz edilməsində iştirak edib. Eyni zamanda o, həmin terrorçu dəstələr vasitəsilə Azərbaycanda ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət hakimiyyəti orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması, onların sağlamlığına, əmlakına ziyan vurulması və ya başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan partlayış, yanğın və ya digər hərəkətlərlə müşahidə olunan terror aktlarının törədilməsinin təşkilində iştirak edib. David Manukyan 27 sentyabr 2023-cü il tarixində saxlanılaraq təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə cəlb edilib. Məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Və
Laçın dövlət sərhədindən buraxılış məntəqəsində Azərbaycan Respublikası ərazisində qeyri-qanunlu gələrək 2015-2018-ci illərdə Qondarma Dağlı Qarabağ Respublikasının müdafiə naziri vəzifəsində çalışmış 58 yaşlı Lyova Mnasakanyan da Azərbaycandan Ermənistan istiqamətində hərəkət etməyə cəhd göstərərkən saxlanıldı. Saxlanılan şəxs dövlət sərhəd xidmətinin çevik hərəkət qüvvələri əməkdaşlarının müşayiəti ilə Bakı şəhərinə gətirildi və barəsində müvafiq qərar qəbul edilməsi üçün aidiyyatı dövlət orqanlarına təhvil verildi. Bəli, Azərbaycana onun qanunlarına qarşı çıxaraq uzun illər dövlət qurma xülyası ilə yaşayıb insanlarımızı qətl edən, görünməz işgəncələr verən bu şəxslərin həbsi bundan sonra da davam edəcək. Şübhə yoxdur ki, öz dar düşüncələrinin ardınca gedib ölkəmizə qəsd etmək istəyənlərin sonu elə adlarını sadaladıqlarımız kimi olacaq. Azərbaycanın addığı bu qanuni addımlar təkcə ölkəmizdə deyil, dünyanın hər bucağında separatizmlə məşğul olanlara da tərşilli olacaq. Bəli, Azərbaycana onun qanunlarına qarşı çıxaraq uzun illər dövlət qurma xülyası ilə yaşayıb insanlarımızı qətl edən, görünməz işgəncələr verən bu şəxslərin həbsi bundan sonra da davam edəcək. Şübhə yoxdur ki, öz dar düşüncələrinin ardınca gedib ölkəmizə qəsd etmək istəyənlərin sonu elə adlarını sadaladıqlarımız kimi olacaq. Azərbaycanın atdığı bu qanuni addımlar təkcə ölkəmizdə deyil, dünyanın hər bucağında separatizmlə məşğul olanlara da tərşilli olacaq. Geridə qoymalı olduğumuz həftə millət vəkili Qənirə Paşayevanı itirdik. O, 2-ci Fəxri Xiyabanda torpağa tapşırıldı. Naməlum mənşəli hipertonik vəziyyəti diaqnozu qoyulan Qənirə Paşayevanın səhhətindəki kritik durumla əlaqədar Mərkəzi Klinik Xəstəxanasının həkim personalı və Türkiyədən cəlb edilmiş həkim mütəxəssislər tərəfindən görülmüş bütün zəruri tədbirlərə baxmayaraq millət vəkilinin həyatını xilas etmək mümkün olmadı. Millət vəkili səhhətində yaranmış ciddi problemlərlə əlaqədar sentyabrın 23-dən Mərkəzi Klinik Xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilmişdi. Övladını cəza çəkmə müəssisəsində dünyaya gətirən analardan, daha doğrusu məhkum qadınlardan danışacağıq. Məhbəs həyatı nə qədər çətin olsa da, orada uşaq böyütmək ondan da çətindir, deyir həbsdə olan analar. Deyirlər ki, heç bir qayğı azadlıq qədər dəyərli deyil. Bir dənə qızım var, 8 yaşı var. Gəlir sizinlə görüşürüz. Görüşə gəlir, hə. Qardaşın görür? Qardaşın görür. Hər dəfə də deyir, ver aparam, evə gedək. Hər dəfə də başını aladırıq ki, hə, xəstəxanadayam, xəstəxanadayam, da böyüyür də, bunu nə vaxta kimi deyəcəm? Mən ilk tutulmuşam, məyəndi ki, heç ağlıma belə gəlməzdi ki, içəri düşərəm, yəni bir nəfərin sayəsində, onun sayəsində düşmüşəm mən, o da bu uşağın atasıdır. İşimiz bir yerdə olub, doğruluq üstündə, hə, məni qabağa verdi. Gəlir, gedir? Maraqlanmır, gəlmir, getmir. Övladını da heç görmür? Övladını görməyib də yox. Siz kim gəlirsin yalnız? Mənim yanıma sağ olsun mamam, xalam, nənəm. Bir ana üçün övladını həbsxana divarları arasında dünyaya gətirib böyütməkdən ağır nə ola bilər ki? Hələ bundan da çətin günlər isə övlad dünyaya gələndən sonra başlayır məhbus ana üçün. Nə cinayətin, nə də cinayətkarın nə olduğunu anlayan bu məhsum körpələr valideyn səhvinin qurbanı olublar. Digər uşaqlar kimi azad həyatda deyil, dəmir barmaqlar arasında dünyaya göz açıb, elə burada da böyüyürlər. Mama. Adın nədir sən? Mamaşı, mama. Mama. Qıcaq, qıcaq, qıcaq. Mama. Miray. Miray, neçə yaşın var sənin? 2. 2. Kimin qızsan sən? Mamanın qızı. 4 aylı cəza çəkmə müəssisəsində məhkumluq həyatı yaşayan və elə burada da dünya övlad gətirən bu qadınların hər biri oxşar cinayətlər törədərək həbsə düşüblər. Məhbus həyatı başladıqdan sonra daha çox qayğıya ehtiyacları olduğu halda həyatlarının ən ağır zərbələrini alıblar onlar. Yaxınları da onlardan imtina edib. Ən əsası da övladlarının atası. 3 yaşından sonra sizin övladınız harızda heç bir yaşı yoxdur. 3 yaşdan sonra sizin övladınız kimə veriləcək? Dövlətə yoxsa öz valideynlərinizə? Valideynlərim qəbul eləmir. Yəqin ki, dövlətə verirlər. Tutulmağımı qəbul eləmirlər. Uşağımı dünyaya gətirməyimi qəbul eləmir. Yəni, bu, çünki belə olmamalı idi.
Yani ona kabul eləmirlər ki, biz sizə o tərbiyəni verməmişdik ki, sən bu yoldasan. İki dənə övladın var bundan başqa? Yox, bir dənə. Bir dənə qızım var. Qızınız var. Bəs o kimin himayəsindədir? O, anamın. Digər məhkumlardan fərqli olaraq onlara müəssisədə ayrıca yaşamaq hüququ verilib. Müəssisənin daxilində ana-bala otağı inşa edilib və bütün lazımi məişət avadanlıqlarla təchiz olunub. Cəza çəkmə müəssisəsinin azyaşlı sakinləri də burada bütün dövlət qayğısı ilə əhatə olunublar. Mən bura gələndə hamilə idim. Əslində mən bir dənə də azyaşlı qızım var. Ona görə astrosikaya çıxmışdım. 14 yaşına kimi məndə onu ləğv eləmişdilər hakim. Təxirə salmışdı 14 yaşından sonra. Sonra prokuror protez qaldırdı, mən o protezlə bura gəldim. Hamiləliyimi də burada öyrəndim. Uşaq da burada dünyaya gəldi. Burada hər şey qaydasındadır. Yəni, dövlət tərəfindən hər bir şərait də yaradıb. Yeməkdir, pampresidir, həkimidir, hər bir şey var. Burada sadəcə insan azadlığı bir o qədər də. Çəkmə müəssisəsində dünyaya gəlib. Yəni, bir ana olaraq, yəqin ki, bu sizə böyük bir təsir edir. Həm psixoloji tərəfdən təsir edir, çünki çox peşmanam. Uşaqların sağlam böyüməsi üçün anaları ilə yanaşı, övladları da daim cəza çəkmə müəssisəsinin həkimləri tərəfindən nəzarətdə saxlanılır. Onların 3 yaşı tamam olub, dövlət nəzarətinə verilən günə kimi. Sevincidirlər ki, cəza çəkmə müəssisəsində olsalar da övladları gözlərinin qarşısında böyüyür. Lakin danışdıqca həyəcan və kədərlərini də gizlədə bilmirlər. Çünki bir vaxtdan sonra övladlarından ayrılacaqlar. Qadın cəza çəkmə müəssisəsinin 2 yaşlı, 6 aylıq və 1 aylıq sakinləri, hansı ki, bu 3 az yaşlını anaların işlətdiyi cinayətə görə burada 3 il yaşamağa məhkumdurlar. Yalnız 3 ildən sonra bu 3 az yaşlı ya dövlətin himayəsinə veriləcək, ya da anaların istəyi ilə öz ailələrinə. Cəza çəkmə müəssisəsinin körpə fidan sakinləri növbəti həkim müayinəsinə yollanır. Pediatr tərəfindən müayinə olunan hər 3 az yaşlı praktik olaraq bu dəfə də sağlam uşaq kimi qeydiyyata alınır. İlk evladımdır. Həm yaşım az olduğum üçün belə, nə bilim, mənim üçün çox çətindir. Həm də valideynlərim yanımda olmamışdı mən tutulanda. Atam türmədə yenicə tutulmuş, 9 aydır içərdədir. Atam bilir buradadır? Atam, xeyr. İlk gəldiyim gündən hamilə olduğumu bildilər. Bura yönləndirdilər məndi ki, yəni ki, orada get qal. Bura gəldiyim ilk gündən də elə sağ olsunlar qızlar. Otaq yoldaşlarım. Qeyd edək ki, hazırda 4 saylı cəza çəkmə müəssisəsində 508 qadın məhkum cəza çəkir ki, onlardan da biri xarici ölkə vətəndaşıdır. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, xüsusi olaraq xəbərin statusu üçün. Space Xəbər komandası olaraq xəbərin statusunu müəyyənləşdirməyə çalışdıq. Gələn həftə yenidən burada olacağam. Hələlik. Eşq olsun Azərbaycan xalqına! Qarabağ, Azərbaycan!